Sabahınız xeyir dəyərli izləyicilərim. Bugün sizə Məhəmmədlidə ümumi 2,5 sot torpağın içində yerləşən 4 otaqlı natamam təmir. Düz içində yaşayış var, yəni təmir olan yerlər də var. Bax bu evi sizə təqdim edirəm. Buyurun əzizlərim, evimizlə tanış olun. Əzizlərim, bura bizim qonaq otağımızı gördüyünüz kimi. Əzizlərim, bura evimizin qonaq otağıdır. Görürsünüz maşallah. Qonaq otağı da böyük, elə bir ki sport zaldır. Əziz izləyicilərim, evimizin qiyməti demək 25 min verib, qalanı kreditindən də almaq olar. Amma nağdı lap aşağı da almaq olar. Amma kreditlə 35 minə verir. Yəni əziz izləyicilərim, gəlin belə danışaq da. Məsələn, bankda pul verənin üstünə faiz gəlir. Belə-belə vermişik. Yəni bu da ona görə kreditinə verəndə biraz baha verir. Amma çalışın elə nağd alın ki, qoy pulunuz da çatsın. Həm də aşağı alın.